Selamun aleyküm. Karşımızda gördüğümüz harita Qaraqaya'nın haritasıdır. 2 gün, 3 gün bundan qabaq Qaraqaya yüksəkliyi ve Qaraqaya silsiləsi bu şəkildədir. Gördüğümüz kimi Qaraqaya'ya çok az bir müddətə bombanın, atışmanın altında belə bir yolu çəkdilər. Əsas yola alternativ olarak daha bir yol çəkdilər. Demək ki, Qaraqaya'ya alternativ yol çəkmək mümkünüymüş, ancaq çəkməmişdi. Günahları öz boyunlarına, bildikləri özlərinə qalsın. Niyə çəkməmişdilər? Niyə nəzərə almamışdılar bu təhlükələri? Niyə heç bir postlarımızda ikinci ehtiyat yolu yoxdur? Niyə bir dənə yol alınsa postlarımız mühasirədə qalacaq? Bu sualları Müdafiə Nazirliyimizin mütəxəssis sayılan hərbiçilərinə vermək lazım. Çox sayda postlarımız var. Varmaq kimi uzanırlar düşmanın içinə. Arxadan gələn tək bir yolu kəsərlərsə, tüm post mühasirədə qalır. Erməni atəş altında qalır. Mən burada onların bəlkə 50-sini çəkib göstərə bilərəm. Ancaq vətən xaini adı qazanmağa halım yoxdur. Çünki bu işlərdə günah olanlar hamısını həm boynuma yıxacaqlar. Bu xəritə fərqli xəritədir bizim xəritələrdən. Mən işlətdiyim xəritələr 2 ildən bir, 1 ildən bir dəyişir. Ancaq bu 5 gündən bir, 6 gündən bir dəyişir. Yaxınlaşdırmağı mümkün olmur, ancaq uzaqdan ümumi görüntülərdir. Mən bulanlıqları yığışdırmaq üçün biraz uzaqlaşdırım. Bəli, burada nə görürük? Bu ağaran yer Qaraqaya postunun gücləndirilmiş, bərkidilmiş yeridir. Və Qaraqayadan müxbirlərimiz şəkillər çəkirlər, paylaşırlar. Ancaq üst örtülü çəkirlər, üst örtülü paylaşırlar. Nəyə görə elədi? Çünki sizə mən burada deyim, bu post xəriti ilə erməni ərazisində. Qaraqayandan bu yana gələn bir qol yenə erməni ərazisində. Bu yerlərdə müharibə olmamaz deməyimin səbəbi də elə bundaydı ki, biz burada irəldəyik. Toz bölgəsində əksər yerlərində düşman ərazisində postlarımız var. Ona görə bunlar burada özlərini haqq qazandırmaq üçün, fikri buraya cəmləşdirmək üçün bax, belə təxribatlar tez-tez eləyir, 18-ci ildə də eləyiblər, indi də eləyirlər və davamlı vaxtaşırı eləyirlər bu şeyləri ki, ictimaiyyət fikirlərini buraya cəmləşdirsin ki, Azərbaycan bizdən torpaq işğalıydı. Azərbaycanın 20%-ni işğal eləmiş erməni burada Azərbaycan bizdən torpaq işğal edib deyə iddia daldı. Və bu hadisə də bir təxribat idi. Bir oyun uydu, bir qurğu uydu. Əsasən demək olar ki, Paşinyanın başında çatdadı. Əsasən Paşinyanı dizə gətirmək üçün qurulmuş qurğu uydu. Ona da muvaffaq oldular. Paşinyanın həbs elədiyi Koçaryan, bir də Xaçaturov öz millətlərini belə işgəncə ilə öldürənlərdir. Həm Azərbaycan xalqının qəti düşmanlarıdır, həm müsəlmanların qəti düşmanlarıdır. Əfqanistanda Əfqanları qırıbdı Xaçaturov. Və ermənilərin də öz demokratiya düşüncəsini, demokratiya istəyən, söz azadlığı istəyən cəhamatını da qəddarlıqla öldürmüş bir insanlardır. Koçaryanı da Xaçaturov. Və bu əraziləri, Tovuz ərazilərini, Gürcüstan sərhədindən bu yerlərə kimi 3-cü korpus deyirlər, erməninin 3-cü ordu korpusu. Buranın da qərargah rəisi həmin Xaçaturovun oğludur. O Xaçaturovun oğlunu ruslar Paşinyanın yerinə gətirmək istəyirlər, hakimiyyətə gətirmək istəyirlər. Çünki hal-hazırda Ermənistan hakimiyyətində prezidenti Sarkisyan səlahiyyətləri az olsa da Rusun adamıdır, köhnə mafiyanın üzvüdür. Və bunlar yenə də Paşinyanın mafiyasını yıxıb, yenə öz Rus diktaturasını burada yerləşdirmək istəyir. Bu alçaqların bu oyunu bizim xalqın başında çatdadı, bizim əskərlərin başında çatdadı, generalımızın və gözəl zabitlərimizin, gözəl insanlarımızın şəhidliyi ilə nəticələndi. İnşallah getdikləri yer daha azad, daha müstəqil, daha xoşbəxt, şəhidlik məqamında Peyğəmbərimizə və mücahidlərin qonşusular inşallah onlar bu haqsız, yalan, iftira dünyasından, sevdiklərindən ayrılsalar da daha sevimli məqamlara gedib çatmışdılar. Burada mən niyə bu xəritəni gətirdim, niyə bu xəritəyi göstərmək istəyirəm? Ordu az saytının müxbirləri bu yerlərdən şəkil çəkib. Şəkilin biri bu yerdən çəkilib, hansını ki, bəzi deyirdi ki, bura erməndədir, erməni bir də qoru idarə edir, nəzarət edir, abuki yalandır. Düz buradan üzü bu tərəfə şəkil çəkiblər. Mən peklə həmin inşallah yerini göstərəcəm.
ve bir şekilde Qaraqaya postundan bu yerden bu tarafa çekiblər. Bax, bu kendi kimi. Burada Azerbaycan ordusunun rezin tekerleri görünür. Postun bərk edilməz. Əgər buranı da diqqətlə baxarıqsa, görərik ki, bu postu əvvəllər az idi qazıntı işləri və bu axırıncı hadisələrdən sonra daha dərin gücləndirilib, irəli çəkilib. Daha da Erməniyə daxilinə tərəf çəkilib. Bu yerdə iki yerdə irəliləməyimiz var. Bir bu yerdədir, ikinci yerdə Qaraqaya postunun bu yerdən irəli çəkilibdir. Gücləndirilmişsən gəl. İnşallah onu mən çalışım şəkillərlə sübut edeyim. Əgər yanlışım da olsa siz də düzəliş edersiniz. Əgər çox da böyük olsa yanlışım videomu silərəm. Şəkilin biri budur. Ordu az saati Facebook'da paylaşdırmışdılar bunu. Yaxşı olardı ki bu işarələr mühüm yerlərin üstündə olmasın. Və qoyublar çalışaq elə o işarə olurla. Bu gördüyümüz həmin kənddir. Bu gördüyünüz rezin təkərlərdir. Azərbaycan ordusunun lap irəli çəkilmiş səngərdə bu çəkiliş aparılan yer indi göstərim sizə. Həmin şəkil bu yerdən çəkilib, tam irəli buraya çəkilib. Buradan lap dərənəri aşağıları görsün deyə ermənilər də bu yollarını bərkidiflər. Çünki buradan davamlı ateşkəs olanda yaxşı rahat yaşayırdılarsa, indi bizim bu yerdən elə bir ateş altındadılar ki, məcbur olub buranı dərinləliflər ki, heç olmasa uç xoşlarına gedib gəliş olsun. Bu gördüyümüz yerdə o təkər görünən yerdir. Bu yoldan, həmin yerdən, bu yerin küncündən kəndin içini çəkibdir, şəkil çəkənimiz. Baxalım, bir də kənddir. Həmin içindir. Xoşların qabağa çəkilən yerinin ucudur. Həli, bura Ağdam kəndidir. Bura yolun əyri yeridir. Şəkil bu yolun, yəqin ki bu yüksəkliyin bir yerinə çıxılıb və buradan çəkilibdir. Bu yerdə də su arxıdır. Bu gördüyünüz su arxıdır. Şəkildə görünür. Bu həmin kənddir. Bura erməni ərazisidir. Yenə deyirəm, bura erməni ərazisidir. Və bizim səngərlər erməni ərazisində yerləşir. Və ermənilərin belə davamlı alçaqlıqları nəticəsində səngərlərimiz bu dağlara qalxacaq inşallah və dədə-baba yurtlarımız özümüzə qayıdacaq. Və ordu az saytının paylaşdığı başqa bir şəkil. Burada haran görürük. Gədəbəy tərəfdən ən dik yerdə olan bizim postumuzun dağın diki bizdədir. Bizim postumuz burada. Və bu gördüyünüz də bizim bərkidilmiş, yeni gücləndirilmiş yerdir. Şəkillərdə, ordu az saytı paylaşdığı şəkillərdə görürsünüz belə daşlar düzülüb, yollar çəkilib. Bizim burada məncə postumuz yox idi bu ateş vaxtı, bu döyüşdən qabaq. Öz ərazimizi bəs eləyirdi, öz ərazimizdə otururdu. Ancaq ermənilərin bu hərəkətindən sonra tam irəli çəkildi. Səngərlərimiz, demək olar ki, erməninin daha da şax damarına yaxınlaşdırıldı səngərimiz. Baxın, bu gördüyünüz Çınari kəncinin bir hissəsidir. Bura onların əkin yerləridir və bu o dik dağıtdı. Mən ona da xəriti ilə göstərim. Bu isə bu şəkildir, bu xəttinə gedən şəkil. Bu sarı xət sərhəddir. Mən onu aradan qaldırım. Bu şəkil yer isə yəqin ki bu yolun üstüdür. Bu yolun üstündən buranın nişancaq götürülüb. Kəndin bir hissəsi görünür şəkildə. Ən dik dağ görünür. Bu yolun əyrisi görünür şəkildə. Bax, bu ucuda da gücləndirilmiş səngər gəlimiz. Baxın, dağ, evan kəndin ucu, əyri yol. Bu da gücləndirilmiş səngərlərimiz müşahidə edirik.
Buradan ne neticeye gelmek olar? Allah şahitlerimize rahmet eylesin. Cennet mekan eylesin. Eğer şahitlerimiz olmasaydı, bu hadisede ermenileri elə bir dağ tutub ki, ordumuz, siyasetimiz elə bir dağ tutub ki, neyin ki ermeni yanır, bu hadisədən Rus da yandı. Türk ordusu Azərbaycana girdi, NATO Azərbaycana girdi və siyasetimizin sayəsində erməni bizi məhv edir, erməni bizi post alır, erməni bizi öldürür, bəli, öldürür, yerimizə göz dikir və Türk ordusu Azərbaycana girdi. Rus da, erməni də, Türkün düşmanı hər kəs, Türk ordusunun düşmanı hər kəs həmişə nə deyir? Türkün ordusu, Türkün siyasəti getdiyi yerdən çıxmır. Onları oradan çıxartmaq mümkündür. Və illərdir Rus buna çalışırdı. Və şükür Allaha ki, Türkiyə ordusu Azərbaycana gəldi. Hər bir döyüş, hər bir müharibə danışıqlara kimi davam edir. Heç bir müharibə mənasız bir-birini öldürməklə keçmir. Mütləq hər bir müharibənin müəyyən nəticəsi, müəyyən marağı, müəyyən istəkləri yerinə yetirmək üçün savaşlar olunur və bu iyul hadisələri də yenə deyirəm, şəhidlərimiz Allah rəhmət eləsin, sevdiklərimizdən ayrılıqlarımız olmasaydı, çox böyük bir qələbə görürəm mən burada, çox böyük qələbə. İnşallah nəticəsini qısa müddətə görəcəyik, Allah vətənimizi qorusun, Allah İmanımızı qorusun, cəsarətimizi qorusun, vicdanımızı qorusun, insaniyyətimizi qorusun Allah. İnşallah Azərbaycanın səsi İslam ordusundan, Türk ordusundan, Turan ordusundan bir yerdə hələ çox-çox uzaqlardan gələcək, qələbə xəbərləri çox gələcək, bunun müştuluğu verilibdir, yüz illər qabaqdan verilibdir. Ayasofyanın açılması bunun bir möhürüydü, bir sübutuydu. İnşallah biz görməsək də gələcək nəsillərimiz mütləq onu görəcək. Sağ olun, sağlıqla qalın, Allah amanındır.